Dəyərli izləyicilərimiz, sizlərə Xırdalan şəhərinin mərkəzində kupçalı, 2 otaq, içi dolu əşyalı 91 min manat olan mənzili çəkib təqdim edəcəm. Köhnə bazarın qarşısında Kristal Abşeron bir yaşayış kompleksində yerləşir. Daxil olaq mənzilə doğru. Daxil olduq mənzilə doğru. Mənzil gördüyünüz videoda nə əşya görürsünüzsə, bütün əşyaları ilə birlikdə satılır. Alıb rahatçılıqla kirayə verə bilərsiniz. Gənc ailələrin yaşamağı üçün kupçalıdır, kupçası hazır əldədir. İstənilən asan xidmət notariusda alqı-satqı eləmək mümkündür. Keçək əsas giriş hissəsinə doğru. Videonun əvvəlində gördüyünüz kimi Köhnə bazarın qarşısı Kristal Abşeron bir yaşayış kompleksində yerləşir. Əsas giriş hissəsidir. Giriş hissəsində yerlər istipoldur. Bu hissədə belə bir dolab yığılıb. Burada yerləşir evin sanitar qovşağı, bütün aksesuarları quraşdırılıb, tam hazır vəziyyətdə. Əlavə heç bir xərc tələb eləmir. Bir dənə evdə çatışmayan televizordur. Onu götür gəl, köç yaşa bu gün. Baxın, yataq otağıdır, yataq otağının işıqlar var, özü avtomatik. Bax, gördün? Yataq otağından balkona çıxmaq üçün yer nəzərdə tutulub gəlsək. Bax, baxışı əsas yola doğrudur. Kristalın əsas yolu. Bilənlər bilir. Baxışı həyətə doğrudur burada da. Əlavə dolab yığılıb, qazı, suyu, işığı, kombisi var. Burada da dolab yığılıb artıq əşyalarınızı yığmaq üçün. Keçək mənzilin qonaq otağına, qiyməti də orada deyək. Bir daha nəzərinizə çatdırım. Görülən bütün əşyaları ilə birlikdə satılır. Kupçalıdır, kupçası hazır əldədir. Start qiymət 91 min manata. Zal studio tipli bir mənzildir. Paltar yuvanıdır, soyuducusudur, evdə hər bir şey var. Daha nə istəyirsiniz? Al ver kirayə, gənc ailələrin yaşamaq üçün ideal bir variantdır. Satış qiyməti 91 min manat. Videoları bəyənməyi unutmayın.